Moskva Qarabağda davam edən gərginlikdən narahatdır. Bakı və İrəvanla təmaslarını davam etdirir və hər iki tərəfi təmkinli olmağa çağırır. Unikal xəbər verir ki, bunu Rusiya Prezidentinin mətbuat katibi Dmitri Peskov jurnalistlərə açıqlamasında deyib. Əlbəttə, biz bəzi sahələrdə gərginliyin səngiməməsindən və hətta artmağa meyilli olmasından narahatıq. Hər şeyə baxmayaraq, Rusiya təhlükəsizliyinin etibarlı təminatçısı olaraq qalır. Biz həm İrəvan, həm də Bakı ilə əlaqələrimizi davam etdiririk və təbii ki, biz hər iki tərəfi təmkin göstərməyə və 2 il əvvəl imzalanmış həmin üç tərəfli sənədlərin ruhunda hərəkət etməyə çağırırıq. Təbii ki, o vaxtdan bəri ortaya çıxan yeni reallıqları nəzərə alaraq, deyə o bildirib.